reala baxırsınız, vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsi yaradıldı və yerlərdə, yerli icra strukturlarında bu vəzifəyə, bu şöbədə çalışacaq şəxslərin təyinatı baş tutdu. Hazırda Şamaxı rayonundayıq və sevindirici məqam ondan ibarətdir ki, elə həmin şöbəyə də təyin olunan məhz vətən müharibəsi iştirakçısı Qazi Cəlal Bayramovdur. Hoş gördük, sizi təbrik edirik və birinci istəyirik ki, hansı istiqamətlərdə döyüşmüsünüz, o barədə məlumat verəsiniz. Çox sağ olun. Talış kənd, Suqovşin istiqamətində döyüşlərdə iştirak eləmişəm. Füzuli, Laçın istiqamətlərində gedən döyüşlərdə iştirak eləmişəm. Füzulidə döyüşərkən ağır yaralanmışam. Cəsur döyüşçü medalı ilə təltif olunmuşam. Cəlal bəy, özünüz də qeyd etdiniz ki, bundan müharibədən öncəki dövrdə dövlət qulluğunda çalışmamışsınız. Amma həmişə istəmişsiniz ki, dövlət qulluğunda çalışasınız və artıq bu arzunuz belə deyək gerçəkləşdi. Bu müsabiqə necə keçdi? 3 mərhələdən ibarət müsabiqə. Mənə bildirdilər ki, rayon icra hakimiyyətində döyüşdə iştirak edən ali təhsilliləri müsabiqəyə dəvət edirlər, yeni yaradılmış şöbəyə. Mən də həmin müsabiqələrdə iştirak elədim, 3 mərhələdən keçib vəzifəyə təyin olunmuşam. Bundan sonra necə bir arzularınız var? Bax, bu vəzifəni icra edən zaman nə kimi planlar həyata keçirəcəksiniz? Arzularınız, istəkləriniz nə yöndədir? Mənim üçün çox böyük şərəfdir ki, ancaq bu kateqoriyada olan insanlara xidmət eləmək, Vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işləyəcəm. Onlara layiqincə xidmət edəcəm. Əlimdən gələn köməkliyi göstərəcəm. Təşəkkür edirik, bir daha təbrik edirik. Qeyd edək ki, Şamaxıdayıq. Şamaxıda yaradılan, icra hakimiyyətində yaradılan vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinə elə Şamaxıdan vətən müharibəsinə yollanmış Qazi Cəlal Bayramov təyin olunub həmin bu şöbənin müdür vəzifəsinə. Bu da çox bir sevindirici haldır. Onu bir daha təbrik etdik. Siz isə xəbəri olan tələbatınızı reallığa döyün.